Zeynep Hoca belə açıq danışıq da indi İlham Əliyevin müharibə ilə bağlı tutduğu mövqe, apardığı işler, mən özüm dəfələrlə demişəm efirdən, hətta bura görə mənə satqı, nə bilim, hökmədə satlan kimi o qədər söylə deyirlər. Onlar mən demişəm, qeyd eləmişəm. Amma axı bizim problemimiz təkcə Qarabağ problemi deyil. Əgər Azərbaycan dövlətinin qalan 80 faizi də birbaşa ermənilər tərəfindən. Bir hissəsi. Bir hissəsi Rus tərəfindən. Yəni erməni Rus deyəndə mən onların adamları tərəfindən deyirəm. Ola bilər ki, adı soyadı türkdür, amma faktiki olaraq adam erməni işdir. Siyasəti əməli Rusa qulluq edir. Və bir çox böyük hissəsi də korrupsionerlər və rüşvətxorlar, əxlaqsız adamlar tərəfindən işğal olunan Azərbaycan var ortada. İndi qayıdaq Azərbaycanın daxili məsələlərinə. Mən çox istərdim ki, bir Milli Azadlıq Hərəkatının veteranı kimi şəxsən sən belə bir Azərbaycanı arzuluyordun. Bu hərəkətə qoşulanda, o dəmir yolunda aylarla, günlərlə tətil təşkilliyi, Bajqalanda, həyatı təhlükə atanda, Şuşada gedib o müharibələrdə həyatımızı təhlükə atanda biz belə Azərbaycan mı istəyirdik? Siz indiki vəziyyətdən rahatsızmı? Və bu vəziyyətdən qurtarmaq üçün, çıxmaq üçün siz nə etməlisiniz? Azərbaycan xalqı yəni nə etməlidir? Millət olaraq biz nə etməliyik? Dövlət nə etməlidir? Və İlham Əliyevin şəxsən siz dediyiniz kimi o ingilis dilini bilən, rus dilini bilən, gözəl işlər görən adamın vəzifələri nədir? Bu barədə istədim açıq danışaq. Kurban Bey bunu kim eləyir? Biz sadece olarak bir partiyalı sistemde büyümüştük. Ve bunu da dərk eləmirdik. İnan. Sonraki zamanlar keçdikçe çok partiyalı sisteme keçdik ve hiç anlamadık çok partiyalı sistem nədir. İndi bakırsan ki bu mesela da biz elə bir dövlətlerin ortasındayız ki bu yandan mesela Türkiye'de deyək. Türkiye dindar milliyetçidir. Bu yandan Putin imperialistdir. Bunlar öz, deyək, İran bu yandan hamısı öz kəşfiyyat orqanlarını doldurup içeri. Biz o partiyalar yaranı bulmaydayız. İnanın biz bilmirik ki kim ne deyir. Kim hansı dövlətin siyasətini apar. Hamısını da başa salırlar ki onlar milletini daha çok istiyor. İndi 60'dan çok partiya var qeydiyyatdan geçmiş. Belki de 200 tane partiya var. 60'dan 65'de, 67'de qeydiyyatdan keçir. Gündə də biri yaranır. Ve o partiyalara da dövlət dəstəyi var. Bu adamlar, ana Yunan'dan değerli müxalifət, çoxdur partiya. məndən yaxşı bilirsiniz. Parlamentdə ana müxalifət var. Parlamentdə. Vəsələ və ilaxıra. Bunlar der, yaltaqlar olmasa, İlham Əliyev veyahut da o bürokratlar bu xalqın qayğısına qalmaz. O yaltaqlar imkan verir. Onlar deyir eləmə. Onlar deyir bizə ver, bizə o xırda qırıntılardan zaddan. Esas o bir deputat 5.000 alsa sıralı deputat. O birler komissiya sədri 6.500-7.000. Bəsdir ha. Yani bu seçilmir. Orada demirəm 5-6 dənə oğlan gedər seçki özdə seçkini udar. Doğrudan da ha. Yani 5 dənə 6 dənə oğlan. Ama qalanı hamısı monopolist, yani hamısı cürbəcür formada gelmiş adamlar da, monopoliyanın adamlar, yani hamısı cürbəcür formada gelirler. Ya da kimse, yani Rövnək, o biri, bu biri keçirdi, o 30'dur orada öz adamı kimi. Ve kalanı da Rusya'nın bir orada adamları var. Hele belki İran'ın da var, pay verilib de elbette onlara. Yani razılaştırılıb, elbette onlardan mesaj gelip de onlar keçiblər ona. Üstelik özün de bilirsen, ben de yaxşı bilirsen parlamentte ne var ne yok. Ona göre deyirəm ki, bunlar bu yaltaklar imkan vermir ki, bu icra başçıları korkusunda bu yaltaklar olmasa, sonra bizim o ziyalı adına dediğimiz, aslında bak bu ziyalılar gerek utanalar ki neden, özüne ziyalı deyirleri milletin telkiniyle meşgul olurlar. Şimdi fikir verin. 37. ilde Hüseyin Cavid kimi adamı götürürler, sürgün edirlər. Ahmet Cavad kimi adamı gülleyirlər, o biri, bu biri. Gör, kalanlar kalır. Ama biz həmin adamların, necə deyim, onlara ziyalı deyip yetişmiş. Onlar bizi yetiştirir. Mesela budur.
Bu yaltaqları kimdən edir vəzifəyə? Kimdən ölüb gedir? Gör, bizi o satqınlar yetişdirir. Satqınlar onun kitablarını oxumuşuq. Nə bilim, onları tərifləmiş, onların şeirini oxumuşuq. İndi böyümüşük, yaxşı. Gəlmişik, indi müstəqil dövrdür. Çox partiyalı sistemdir. Yenə, Putin bura gələndə yadınıza gəlir. Bu, axırız dəfə yox, ondan da bax. Çingiz İldırım, gəmi kapitanı Çingiz İldırım idi. Yadınıza gəlir. Bulvarda gəldi, gəmilər dayandı. Gəminin kapitanının adı Çingiz İldırım idi. Qəsdən. İndi Qarabağda təzlənilən göndərdi o sülh məramların komandirini general leytenant koyup deyirlər orada etnik bir millet Azerbaycanlı kimi Türk'tür. Böyle bir şey. Tabasaran deyirlər. Tabasaran. Yo, o dediğiniz o yaltaqlar ki var ha. Deyisi koymurlar. Onlar kim vəzifə təyin eləyibdir? Yani onlar demeli deyir satılmayan adam yok deyir. Qiyməti var. Ama indi biz bunları sonra bildik ki belə də, bunlar deyir o bəxtli yayınlar tez düşdülər o vaxt qabağımıza. Niye onların çox hərəkətli olub da? Meydan idarə eləyiblər. Bir ana müxalifət. Yani, burası adam deyə bilmir. Bu millət görürdür. Ama onlar danışanda ağırlıq koyurlar. Ağırlı danışırlar. Hamısının hər rayonda qərargahları var. Maaş verdiği adamlar var. Elə hürüdərlər ki adam üstü adam altından duramıyor. Aslında. Bunlar, hamısı bunlar aslında fakt, sübutdur ki bunlar hamısı ajent olublar da. Zeyn abi, Zeyn abi, sual biz ne dedi? Bak onlar bazen ajent olduğunu sen de bilirsin, ben de bilirim. Cəmiyyət de güzel bilir. O yaltaq dediğin, ne bileyim, imkan vermirlər işleme dediğin, bu adamlar kimliği bəllidir. Sual tamam başka şeydədir. Benim sualım məğzi ondadır ki, 44 gün ərzində bu kadar mürəkkəb bir geosiyasi vəziyyətdə bu müharibəni udan, bu müharibəni idarə edən və açığı mən deyim, bunu yəni etiraf eləməmək normal adama yaraşmaz. Maksimum, optimal, mümkün olan en yüksek neticeni, mümkün olan en yüksek neticeni elde edilen İlham Əliyev. Daxili siyasette. Doğrudan mı gedə-gödələri güdü satmır? Yoxsa bunun öz siyasetidir. Məttədəsi onu belə başa salıb ki, bax, hakimiyyətdə belə anası nəmzəni kəsənləri qoy vəzifəyə ki, ora sənə nökər kimi, qul kimi xidmət eləsinlər. Parlament elə, nazir elə, hakim elə, prokuror elə, hamısı elə. Hamısı xalq əzir. Amma İlham Əliyevə şıtıq kimi, nizə kimi sadiqdir, dik dururlar qabağında. Niyə? İlham Əliyevin gücü satmır, yoxsa İlham Əliyev özü belə istəyir bu vəziyyəti? Mən istədim bu şey açıq danışaq. Siz necə görürsünüz? Deməli, Qurban bəy, bu İlham Əliyev, ermənilər deyir ki, 12 milyardlıq İlham Əliyev silahı alıb, ona görə Qarabağ müharibəsini udublar. Amma inanın, həmin bu bizim hərbiçilər artıq təcrübəli, yəni mükəmməl idi. Hərbimiz içində çox güclü hərbiçilərimiz də var, yetişmiş. Yəni o Rusun köhnə, o tökülən hərbiçiləri də öyle. Hətta bizim Azərbaycan ordusu var idi. Və o Azərbaycan ordusu yəni imkan versəydin çox oyanlara da gedə bilərdi. Çox, gərək haqqı deyək. Yəni ölümün üstünə yeriyən erməninin özünün danışığı var da deyir, birini vurdum yıxıldı, o biri qalxdı. O birini vurdum yıxıldı, o biri qalxdı. Baxdım o yaralı da o yenə gəlir, qoydum qaçdım. Yəni bu reallıqdır. Amma bir məsələ var da deməli İmam Əliyev bəlkə 100 milyard bir yolda pul xərcləyib. Bunu da səmimi deyim. Bu olub da kimin haqqını verməyib diyor. Amerikan haqqı verilməyib, Almanların haqqı. O maşınlar alır. Elə bir siz elə belə biz qayışlıqların
alagözünü açıqdır. Heç sürmürlər, gətirib doldururlar onları. İngiltərə istərin maşınlarına, taksi, o birlər gəldi, nə oldu ki, bu birlər indi təzdən alıb elektrama bilirlər. Yəni, hamının haqqı verilir ya burada. Bütün şirkətlərlə, bir yolla, bir nəyinə. Yəni, İlham Əliyev bu siyasəti apara bildi də. Bu, Qarabağ məsələsi artıq beynəlxalq bir münaqişə çıxdı. Onu bildik, onu bildik. Qarabağ məsələsini bildik, Cənnət bəy. Söhbət daxildən gedir ki, qalib xalq, bana bir fikir verin. Yəni, bir şey deyim də, mənə zəhmətinlər. Mən burada yazılan reaksiyalarda görürəm. Diqqətlə izləyirəm. Yox, mən görürəm bu sualları da sizə elə verəndə tamaşaçıların suallarının əsasında bəzi sualları formalaşdırıram. Birisi necədir? Qarabağ alınmamışdan qabaq, xalqımızın başına gətirilən müsibətlər onu indiki qədər narahat eləmirdi. Bir de siz niye? Açıq deyəcəm, heç kəs mənə incimesin. Heç kəs özünü təhqir olmuş bilməsin. Mən də sizlərdən biriyəm, mən də Azərbaycanlıyam. Mənim ailə üzvlərim, mənim qohum, qardaşım, nəslim, tayfam da Azərbaycanlıdır. Bu bir psixoloji məsələdir, diqqətlə qulaq asın. Məğlub adam nə qədər alçaldırır, alçaldırsın daxildə, daxili siyasətdə. Erməninin alçaltdığı qədər alçala bilməyəcək heç bir vaxt. Nə demək istəyirəm? Xocalıda bizim başımıza açılan müsibət, Qarakənddə bizim başımıza açılan müsibət, Kərkicahında, Yaşuşada, Qubada, nə bilim, Laçında, Zəngilanda bizim başımıza açılan müsibət heç bir vaxt daxildə, Bakıda açılmayacaq. Yəni, alçaldırmış, təhqir edilmiş, tapdalanmış bir toplum daxili siyasətdə nə qədər əzilir əzilsin, o erməni tərəfindən gördüyü işkəncə var, ha, alçaldı zərkətlər var. O ilə müqayisədə dözməyə imkanı var və dözəcək. Ona görə müharibəyə qədər bu xalqı nə qədər silkələyirdin, daxili siyasətdə qalxmır dayağı, fikir verirdiniz. Hətta biz Qarabağla bağlı miting təyin elədik Azərbaycanda. Birinci mitingə 8-9 minə qədər adam gəldi. O meydanda nədir o? Yasamalda. İkincisinə imkan verilmədi. Üçüncüsünü biz məcbur qaldıq keçirdik. Döhbətəndə minə qədər adam gəldi. Ya 1000-1500 adam gəldi. Hətta Qarabağın tələbi ilə bağlı mitingə. Amma indi bu xalq qalib xalqdır. Ümumxalq psixologiyası, xarş edəm diqqətlə baxın, psixologlar mənə dediyimi gözəl bilirlər. Müharibədən əvvəlki xalqın özünə, dövlətinə münasibəti ilə, müharibədən sonraki xalqın özünə və dövlətinə, hakimiyyətinə münasibəti 180 dərəcə bir-birinə, daban-davana ziddir. Əvvəl dözə bilərdi. O atalan bir sözü var ya, yağışdan islanmışsın, yağışdan nə qorxusu var ki? Ermənin Xocalıda alçatdığı, zorladığı adamın Azərbaycan hər hansı bir naziri, hakimi, prokuror tərəfindən bir daha döyülüb söylməsi elə bir böyük işgəncə deyil. Bu bir psixoloji məsələdir, toplumun kütlə psixologiyasıdır bu. Amma indi bir qalib xalq var ortada. Özün tanımış, özün bilmiş, öz gücünə arxain olan, əmin olan, öz güvənin bərpa edən bir toplum var ortada. Bu toplumla əvvəlki kimi davranmaq olmaz. Qətiyyən. Məsələ bundadır. Sualım mənim konkret belədir. Müharibədə udan bu xalq və İlham Əliyev ölkə daxilində korrupsiyonerlərdən ibarət, mafiyadan ibarət, yerlibaz, qohumbaz, ləyəqəsiz oğrulardan ibarət bu tayfanın qarşısında özünü necə aparmalıdır? İlham Əliyevin vəzifəsi nədir, hörmətli Zeynal bəy? Xalqın vəzifəsi nədir? İstəyirəm bu barədə təcrübəli bir adam kimi fikrinizi bildirəsiniz. Neynəməlidir? Xalq və İlham Əliyev neynəməlidir? Hələ biz çox şeylər qoyub otursun yerinə və sonra bu oliqarxlarla bu məsələni həll eləməsə, onsuz da, yəni həmin əsgər, qələbə çalmış əsgəri ya əzməlidir, necə ki, İndi qazilərə baxmırlar xəstəxanalarda, bir icra başçısı, o, bu, bir hörmət eləmir. Bir çoxları da, yəni hamısını da demək olmaz. Haqqına girər adam. Yəni,
Bir çoxları özünü belə böyük bir alikart aparır, bu şəhid ailələrinə qarşı, qazilərə qarşı. Xəstəxanalarda qazilərimizə belə baxımsız bir münasibətlər çox yerdə, rayonlarda da lap betərdi. Yəni vəziyyət bir çoxunda yəni. Ona görə bu, mənə elə gəlir ki, qalib əskər daha o məğlub əskərlə fərqli olacaq. Qurban bəy, çox fərqli olacaq. Çünki biz xalq olaraq əslində bu İlham Əliyev indi xalqın timini düzəltdi. Yəni açığı da bax xarici dəfələrlə olsun. Xarici ölkələrdə zaten da adam yəni bir məğlub ölkənin vətəndaşı kimi özünü aparır. İndi artıq insanların tini düzəlib, beli düzəlib. İnsanlar dərk edir ki, Azərbaycan vətəndaşıdır. Yəni bir yəni indi düşünürəm ki, hamı bu dingilliyi özündə bir Azərbaycanlı olduğuna fəxr edir. Yəni çünki həqiqətən çox böyük bir qələbədir. Yəni bu çox lazım idi. Ehtiyac var idi buna. Mənə gəlir, bundan belə təhsilimizdə də, əsas baş səhiyyəmizdə bu sığortalı səhiyyə. Bu Türkiyədən heç xahiş eləmək lazımdır. Bir dənə məktub yazsalar, oradan gələcəklər. Burada bizim səhiyyəmizi qurub keçsinlər də Türkiyə kimi olsun. Bizim axı, biz balaca ölkəyik. Var dövlətimiz də var. Gəl belə eləyək. Qardaş, gəl belə eləyək. İcazə ver, icazə ver. Sən bir çay iç, bir fasilə verək, reklam fasiləsinə çıxaq. Çünki bundan sonra növbəti suallarım olacaq Azərbaycan-Türkiyə münasibətləri ilə bağlı. Mən Zeynəb bəy sizin icazənizlə Emin Bəylinin gözəl bir müraciəti var. Onu təqdim edeyim.